atmosfer havasının keyfiyyətinin monitorinqi gündəlik olaraq Bakı şəhərinin Səbayı, Xətai, Nizami, Nərman Nərmanov rayonu, Sumqayıt və Gəncə şəhərləri ərazisində hava keyfiyyəti üzrə fasiləsiz fəaliyyət göstərən avtomatik stansiyalar vasitəsilə həyata keçirilir. Stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən 9 may tarixində Bakı, Gəncə və Sumqayıt şəhərlərində dispers fotos hissəciklərinin orta suqalı qatılıqları norma daxilində olmuşdur. Çikləndirici qaz qarışıqlarından dəm qazının miqdarı Xətai rayonunda 1.8, kükürt qazı Səbail rayonunda 1.1, azot dörd oksidi miqdarı isə Gəncə şəhərində 1.2, Sumqayıt şəhərində 1.1 dəfə normadan çox qeydə alınıb. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilmişdir. 10 may tarixində səhər saatları üçün avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən Xətai rayonunda təyin olunan Hava keyfiyyəti göstəricilərindən dəmqazının miqdarı normadan 1.7 dəfə çoxdur. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilindədir. Metroloji şəraitdən asıl olaraq gün ərzində havada zəif çirklənmə səviyyəsi olacağı ehtimal olunur.